بسم الله الرحمن الرحيم والصلاة والسلام على من لا نبي بعده. Əziz müsəlman qardaşlarım və bazılarım, inşallah bu gündən tövhid qaydaları dərslərinə başlayırıq. Təqribən 200-ə yaxın qaydadır. Və tövhid əhəmiyyətli mövzu olduğu üçün və tövhid Allah Azza və Cəllənin ilk əmri olduğu üçün bizlər tövhid kəlməsinə əhəmiyyət verməliyik. Tövhidi öyrənməliyik. Məhz Allah Azza və Cəllə Quran-ı Kərimdə Peyğəmbər sallallahu aleyhi və səlləmə əmr edərək buyurmuşdur ki, Fa'ləm ənnəhu la ilahə illallah. Ey Mühəmməd, la ilahə illallah kəlməsini öyrən. Allah Azza və Cəllə bu kəlməyə görə göyləri və yeri yaratmışdır. Bütün peyğəmbərləri bu kəlməyə görə göndərmişdir. Kitabları Allah Azza və Cəllə bu kəlməyə görə nazil etmişdir. Cənnət və cəhənnəmi bu kəlməyə görə yaratmışdır. Yəni, tövhid kəlməsi ən əzəmətli kəlmədir və Allah Azza və Cəllənin ən əzəmətli əmridir. Və bütün peyğəmbərlərin missiyasıdır tövhid kəlməsini insanlara çatdırmaq. Yəni, bizim yaradılış səbəbimizdir tövhid kəlməsi. Ona görə bu kəlməni öyrənmək, bu kəlməni tətbiq eləmək, bu kəlməni gerçəkləşdirmək hər birimizə vacibdir. İstər müsəlman kişi olsun, istər müsəlman qadın olsun, hər kəsə vacibdir ki, bu kəlmənin əhəmiyyətini öyrənsin. Çünki bu kəlmə ən yaxşı sözdür. Bu kəlmə ən yaxşı zikirdir. Bu kəlmə ən ağır kəlmədir. Ona görə də hər birimiz ilk qayəmiz olan, öncül vəzifəmiz olan Lə iləh illallah kəlməsini öyrənməliyik. Və inşallah birinci qayda odur ki, həqiqəti təvhid huval cəm'u beynən nəfi vəl isbət. Təvhiddə birinci qayda odur ki, inkarla isbatı cəm etməlisən. İstər rubiyyət təvhidində olsun, istər uluhiyyət təvhidində olsun, istər isim və sifət təvhidində olsun, bütün tövhidin üç qismində nəfi ilə, yəni inkarla isbatı cəm etmək mütləqdir. Yalnız nəfi eləsən, yəni inkar etsən, burada tövhid olmayacaq. Və yalnız isbat etsən, inkar etməsən, bu da tövhidin doğru olmayacaqdır. Misal olaraq, yəni rubiyyət tövhidindən biz başlamışıq, yəni iş qayda rubiyyət tövhidindən olacaq. Misal olaraq, məsələn, Lə xaliqə illallah. Allahdan başqa yaradıcı yoxdur. Və burada həm biz tövhiddə inkarı cəm eləyir, inkarla isbatı cəm eləyirik. Yəni, burada biz inkar edirik ki, Allahdan başqa yaradıcı yoxdur və isbat edirik ki, yaradıcı yalnız Allah Azza və Cəllədir. Əgər biz belə desək ki, Lə xaliq, yəni yaradıcı yoxdur. Bu inkardır və bu da tövhid sayılmır. Və yaxud desək ki, Allah huval xaliq, Allah yaradandır və burada da tövhid doğru olmur. Çünki Allah yaradandır deməkdə başqa yaradıcının olmamasını inkar etməməkdir. Yəni biz deyəndə ki, Allah yaradandır, ola bilsin ki, bu kəlmədən elə başa düşülür ki, Allahdan başqa yaradıcı vardır. Ona görə tövhiddə üç qayda odur ki, inkarla isbatı cəm edəsən. Yəni, belə deyək, deyirsən ki, Lə xaliqə illallah, Allahdan başqa yaradıcı yoxdur. Lə məlikə illallah, Allahdan başqa mülk sahibi yoxdur. Lə mudabbirə illallah, Allahdan başqa işləri səhmana salan yoxdur. Və burada sən rubiyyət tövhidində inkarla isbatı cəm etmiş olursan. Və bilək ki, əziz qardaşlarım və bazılarım, tövhiddə ilk qayda odur ki, inkar və isbat etməliyik. İkinci qayda odur ki, tövhiddə, tövhid əsasul əməl və asluhu. Tövhid əməlin əsası və əslidir. Yəni, bu o deməkdir ki, tövhidsiz heç bir əməl qəbul olunmur.
Bir şəxsin əməlinin qəbul olunması üçün tövhid mütləqdir. Allah Azza və Cəllə bu kəlməni bizdən tələb eləyir. Və bu kəlməni biz ispat etməsək, bu kəlməni gerçəkləşdirməsək, Allah Azza və Cəllə bizim heç bir əməlimizi qəbul etməyəcəkdir. Əksinə əməllərimizi toz dənəciyinə çevirəcəkdir. Və bu xüsusda Allah Azza və Cəllə Furqan surəsinin 23-cü ayəsində buyurur ki, وَقَدِمْنَا اِلَى مَا عَمِلُوا مِنْ عَمَلٍ فَجَعَلْنَاهُ هَبَاءً مَنْثُورًا Allah buyurur ki, biz onların əməllərinə baxdıqdan sonra onların əməlin toz dənədiyinə çevirdi. Yəni, onların əməlin həbəən mənsura etdi. Əli ibn Əbi Talib radiyallahu anhu bu ayənin təfsirində buyurur ki, həbəən mənsura o deməkdir ki, günəş şüasında görsənən toz dənəcikləri və bu toz dənəcikləri kölgədə görsənmir. Yalnız günəş şüası düşərkən görkənən toz dənəciklərinə həbəən mənsura deyilir. Yəni, Allah Azza və Cəllə tövhidsiz bütün əməlləri toz dənəciyinə çevirir. Hətta görsənməyən toz dənəciklərinə çevirir. Görün ki, əziz qardaşlarım, Allah Azza və Cəllə tövhidə nə qədər Allah Azza və Cəllə əhəmiyyət verir. Və Allah Azza və Cəllə bu ayədə bəzi insanların əməllərini ispat edir. Və buyurur ki, biz onların əməllərinə baxdıq. Əməllərinə baxdıqdan sonra Allah Azza və Cəllə onların əməlin toz dənəciyinə çevirir. Yəni, Allah Azza və Cəllə burada onların əməllərin, içtihadların, səylərin ispat edir. Və lakin Allah Azza və Cəllə qəbul etmir. Ona görə, əziz qardaşlarım, tövhiddə ikinci qayda odur ki, tövhid əməlin əslidir. Yəni, tövhidsiz heç bir əməl qəbul olunmur. Ona görə də əməl edərkən ilk öncə tövhidə diqqət etmək lazımdır. Çünki tövhid sənin əməllərinin qəbul olunması üçün səbəbdir. Həmçinin Allah Azza və Cəllə Kəhf surəsində buyurur ki, Qul həl nunabbi'ukum bil əxsərinə əmələ Ey Məhəmməd, sənə xəbər verinmi əməlləri baxımından ziyanına uğrayanlar haqqında? Allah buyurur ki, Ey Məhəmməd, əməl edib, yəni yaxşı əməllər edib və bu əməllərə görə ziyanı uğrayanlar haqqında sənə xəbər verinmi? Hansı ki, o şəxslər Əlləzinə dallə sayuhum fil həyəti dünyə və hum yəhsəbuna ənəhum yuhsinuna sunə. Hansı ki, Allah Azza və Cəllə onların səylərini batil etmişdir. Yəni, əməllərini batil etmişdir. Yəni, dünyada nə qədər əməllər ediblər? Allah buyurur ki, mən onların əməllərini batil etdim. Və onlar elə hesab edirdilər ki, onlar yaxşı əməllər edirlər, salih əməllər edirdilər. Onlar düşünürdülər ki, bunlar ən yaxşı insandılar. Allaha ən yaxşı ibadət edənlərdilər, Allaha ən yaxın olanlardılar. Amma Allah Azza və Cəllə Kəhf surəsində xəbər verir ki, bunlar, bu şəxslər əməlləri baxımından ən çox ziyana uğrayan şəxslərdir. Hansılar ki, Allah Azza və Cəllə onların bu dünyada etdikləri əməlləri batil edir. Ona görə, əziz qardaşlarım, tövhidə diqqət etmək lazımdır. Və ikinci qayda olaraq bilmək lazımdır ki, tövhid əməlin əsası və əslidir. Bu qaydaları öyrənmək lazımdır. Və bütün əhl-ü sünnə imamları hamısı icma etmişdir ki, əməllərin qəbul olması üçün səhih tövhid olmalıdır. Düzgün tövhid olmalıdır. Nə qədər əməl edirsən et, nə qədər salih əməllər edirsən et, nə qədər ibadət edirsən et, əgər sənin tövhidin səhih deyilsə, bil ki, Allah Azza və Cəllə sənin əməllərini qəbul etməyəcəkdir. Üçüncü qaydamız, əziz qardaşlarım, odur ki, tövhiddə tövhid əvvəl vacibin və axiru vacibin. Tövhid ilk və son vacibdir. Deməli, əziz qardaşlarım, tövhiddə qaydaları təkrarlayaq. Birinci qayda odur ki, tövhiddə inkar və ispatı cəm etməliyik. Birinci qayda budur. İkinci qayda odur ki,
tövhid əməlin əsası və əslidir. Üçüncü qayda odur ki, tövhid ilk və son vacibdir. Ona görə tövhid ilk vacibdir ki, əziz qardaşlarım və bazılarım, bir insanın İslama daxil olması üçün tövhid kəlməsinin söyləməsi mütləqdir və vacibdir. Yəni, bir insanın müsəlman olması üçün bu kəlməni, yəni kəlmə-i tövhidi söyləməsi vacibdir. Və bu haqda Peyğəmbər sallallahu aleyhi və səlləmin Buxarıda keçən hədisi vardır. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əmr olundum ki, umirtu ən uqatilən nəs həttə yəşhədu ən lə iləh illallah. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Əmr olundum ki, insanlarla vuruşum bu kəlməni söylədikcə. Yəni, bu kəlməni söyləmədikdə Peyğəmbər sallallahu aleyhi və səlləm əmr olunub ki, insanlarla yəni vuruşsun. Çünki bu kəlmə ilk vacibdir. Və ona görə də bizlər xəlifələrin həyatına baxdıqda, həmi sahabələrin dövründə, həmi tabiyinlərin dövründə, həmi ətbə tabiyinlərin dövründə və sonraki xilafət dövlətlərinə baxırıq, Abbasilər, Osmanilər və s. dövlətlərə baxırıq ki, bunlar hər il səfər edirmişlər bu kəlməni insanlara çatdırmaq üçün. Və bu, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətidir. Və bizlər də bu ilk vacib olan Lə iləh illallah kəlməsini öyrənməliyik və bilməliyik. Və bilməliyik ki, bu mühüm bir məsələdir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur ki, Mən qalə Lə iləh illallah. Kim Lə iləh illallah kəlməsini söyləyərsə və kəfərə bimə yu'bədu min dunillah və Allahdan qeyri ibadət olunan hər bir şeyi inkar edərsə xurimə məluhu və dəmuhu və hisabuhu alallah və deyir, onun malı haram olar, qanı haram olar və onun hesabı Allaha qalar. Yəni, bütün belə deyək, alimlər icma etmişdir ki, tövhid kəlməsi ilk vacibdir. Və ən mühüm məsələlərdir. Yalnız bidət əhli olan, kəlam əhli olan mötəzilələr kimi, cəhniyyələr kimi, əşarilər kimi, bu məzhəblərdən olan bəzi elm əhli söyləmişlər ki, ilk vacib şəkdir və yaxud nəzərdir, nəzər etməkdir, yəni aləmə nəzər edirsən və yaxud tədəbbür edirsən və yaxud düşünürsən. Yəni, belə fərziyyələr irəli sürmüşlər, hansı ki, bunların fərziyyələri Qurana və Peyğəmbər sallallahu aleyhi və səlləmin etdiklərinə müxalifdir. Nəinki Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün peyğəmbərlərin əməllərinə müxalifdir. Və bunlar deyirlər ki, ilk vacib odur ki, gərək şəkk eləyəsən, yəni Allahın varlığına şəkk edəsən və yaxud nəzər edəsən, düşünəsən, tədəbbür edəsən, Allahın varlığını ispat edəsən. Və bunlar batil qaydalardır və bizlər deyirik ki, ilk vacib Lə iləhə illallah kəlməsidir, yəni tövhid, yəni ilk vacibdir və bu haqda, məsələn, Quran-ı kərimə baxdıqda görür ki, bütün peyğəmbərlər insanlara tövhidi əmr etmişlər. Necə ki, Nuh əleyhissalam gəlir qövmünə deyir ki, Ubudullah mə ləkum min iləhin qeyruhu. Allaha ibadət edin, sizin ondan başqa haqq ilahınız yoxdur. Həmsinin Şüeyb və digər peyğəmbərlərin hamısı gəlib qövmlərinə əmr etmişlər ki, Yalnız Allaha ibadət edin, sizin ondan başqa haqq ilahınız yoxdur. Və bu, bütün peyğəmbərlərin sünnətidir. Yəni, tövhid, əziz qardaşlarım, ilk vacibdir və son vacibdir. Yəni, sonda da tövhid kəlməsini söyləmək vacibdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur ki, Mən kənə əxiru kələmihi lə iləhə illallah, daxaləl cənnə. Rasulullah sallallahu aleyhi və səlləm buyurmuşdur ki, kimin son kəlməsi lə iləh illallah olarsa, cənnətə daxil olar. Yəni, tövhid ona görə ilk vacibdir ki, müsəlman olasan və son vacib odur ki, cənnətə daxil olasan. Və buna görə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizlərə əmr etmişdir ki, can verənlərə Lə iləhə illallah tövhidin təlqin edək. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur ki, Ləqqinu məvtakum lə iləhə illallah ölülərinizə, yəni ölüm ayağında olanlarınıza Lə iləhə illallah kəlməsini təlqin edin. Təlqin edin ki, onlar bu kəlməni
deyərək dünyadan köçsünlər. Həmçinin başqa bir əsər Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur ki, Mən mətə və huvə yələmu ənəhu lə iləh illallah daxələl cənnə. Kim deyir, lə iləh illallah kəlməsini bilərək söyləyərsə, lə iləh illallahın mənasını bilərsə, lə iləh illallahın anlamını bilərsə və bu kəlməni söyləyərsə, o şəxs deyir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm cənnətə daxil olar. Ona görə əziz qardaşlarım, tövhid ona görə ilk vacibdir ki, müsəlman olasan və son vacibdir ki, cənnətə daxil olasan. Və biz bu günləri tövhidin üç qaydasını keçdik. Birinci qayda odur ki, tövhidin üç qaydası odur ki, inkarla isbatı cəm etmək mütləqdir. İkinci qayda odur ki, tövhid əməlin əsası və əslidir. Üçüncü qaydamız odur ki, tövhid ilk vacib və son vacib. İnşallah növbəti dərslərimizdə 4-cü, 5-ci, 6-cı qaydalarımızı inşallah keçəcəyik. Allah bizi eşidib, faydalardan etsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və əstəğfiruka.